بسم الله الرحمن الرحيم. أم تريدون أن تسألوا رسولكم كما سئل موسى من قبل؟ تفسير كتابlarında bu ayet şanlı nuzulları zikredilipler. O cümleden belenci bir nüktə zikredilipler ki Müslümanlar bəzisi gəldilər ki, adlarını da veriblər. Vəhəb ibn Zeyd, Rafi ibn Hərmələ. Və Peyğəmbərə belə dedilər ki, Allahından bizə bir məktub gətir, ta biz arxeyn olaq. Və onda iman gətirək. Ya bir çay axdır, onda sizə tabi olaq. Ya bir qrup gəldi, belənçi bir təqaza elədi, belənçi bir misal Peyğəmbərdən istəyi oldu ki, Allahı aşkarcasına bizə görsət, gözümüzlə görək və iman gətirək. Bəzi nəqlilərdə, bəzilər, məsələn, müsəlman deyidilər bu təqaza eləyənlər. Filan ağaçdan bizə bud düzət, əgər bot düzədilə bilsən, biz ona pərəstiş eləsək, onda səni də biz qəbul eləyərik. Misli haman sözü ki, Bəni İsrail Əzrət-i Musadan istədilər. İz əllənə ilahən kəmaləhum alihə. Musa, bizə də bot düzət. Necə ki, onların da butları var, biz də buta sitayiş eləyək, pərəstiş eləyək. Necə o butpərəslərin butları vardı. Bu fəzadə idi ki, bu ayə nazil olur. Yəni, bir sıra istəklər ki, yersizdir. Bir sıra xastə və istəklər ki, məntiqsizdir və bahana mənasındadır həqiqətdə. Bilirsiniz, İslam məntiqi sualların dalıncadır. Hətta tövsiyə edir ki, soruşun, sualda 4 nəfər savab aparar, 4 nəfər əcr aparar. İslamın əsasən tərbiyəsi sualdan, soruşmaqdandır. Bəs məntiqi suallarla İslamın müsbət qarşılamağı var. Möcüzə istəməyəndə İslam tərəfdarıdır. Bir nəfəri dəlilsiz qəbul eləməyə, möcüzə istəyə. Amma iki məsələ gərək diqqət olunur. Biri budur ki, yersiz sual, yersiz istək. İndi bir şəxsi özünün peyğəmbər olmağını sizə göstəribdir. Bir sıra möcüzələrlə. Sənin istədiyin möcüzə dəyi, o deməkdir ki, bu peyğəmbər dəyi. Onun gətirdiyi möcüzəni araşdır. İndi Quran gətirib. İndi Mi'racdır, indi Şəqqül Qəmərdir. Hər nədir Peyğəmbərin möcüzəsi, onu araşdır. Eyni halda ki, mümkündür bəzi möcüzələrə də Allahu Teala müsbət cavab veribdir. Amma əgər qərar olsaydı, hər kim nə istəyir Peyğəmbərdən, onu cavab verirdi, möcüzə gətirəydi, qeyradi bir iş görəydi, da Peyğəmbər işi hidayət olmazdı, işi onun bunun istəklərinə, bunlara deyərlər adına iqtirahi möcüzə. İqtirah yəni istək. Onun bunun istəklərinə möcüzə əsasında cavab verməli idi. Hidayət qutulardı. Ona görə Allahu Teala burada buyurur ki, siz əm toridun, ayə istəyirsiniz, ən təsəlu rəsuləkum, öz peyğəmbərinizdən dərxast eləyəsiniz, kəmasu ilə Musa min qəblu. Necə ki, Musa bundan əvvəl istənilildi, dərxast olundu. Sələ sözü ərəb dilində 3 dənə mənası vardı. Bir mənası sual eləməkdir. Fəsəlu əhlə zikr, zikr əhlindən soruşun, soruşmaq. Bir, istəmaq, diləmaq. Sələ sailun bə əzabin vaqi. Bir istəyən, diləyən, dilədi o əzabı. Yəsəluhu mən fəs-səmavati və mən fəl-ərz. Dilir Allahdan,
Allahdan istəyir, nə soruşur? Allahdan istəyir, təqaza eləyir. Hər nə göylərdədir və yerdədir. Bir də lətusəlunnə ənin-nəim, yəni danlanılacaqsınız, məsuliyyət daşıyırsınız, bazxast olunacaqsınız, sual altına girəcəksiniz. Bu da üçüncü mənadır. Burada təsəlu ikinci mənadadır. Yəni istəmək, diləmək. Siz peyğəmbərinizdən bir şeylər istəyirsiniz ki, Musa sizdən əvvəl Musadan istəmişdilər, Musanın qovmu Bəni İsrail. O istəklər də məntiqsiz istəklər idi. Allahı görmək idi və ona oxşar ki, şəhnin uzununda da buna oxşar istəklər idi. Quran davamında vurur ki, bu bir növ bahanadır həqiqətdə. Bu bir növ əvəzləməkdir imanı küfrünə. Və mən yətəbəddəlil kufrə bil iman, kim küfrü iman əvəzinə götürə, əvəzliyə, küfrü götürə özünə, imanı verə. Bu cür şeylərlə imanın əlindən verə bahanalarından və küfr həyatına düşə, danmaq həyatına düşə. Bu yolun azıbdır. Bu həm fitrət yolun azıb, həm əql yolun azıb. Allah-u Teala insana içəridə də sərmayə qoyub, ona da diqqət edə bilər, eşikdə də sərmayə qoyub. Peyğəmbərlər və səmavi kitablar eşikdədir. İnsanın paç fitrəti, paç qəlbi və düşünən əqli içəridədir. Bunlarla haqqı tapa bilər. Amma bahanalarla bir şeylər ki, məntiqsizdir, nəticə verməyəndir onlarla insan düşsə, peyğəmbərdən öcür şeylər istəsə, bu yolda nazar, fəqət zəllə səvə əs-səbil. Amma bu ayənin nə əlaqəsi vardı qabaqçı ayələrdən ki, Bəni İsrail barəsindədir? Bəzi təfsirlərdə ehtimal veriblər ki, çün qiblə dəyişildi Mədinədə, Bəni İsrail və Yəhudilər bəzilərini təhrik edirdilər, beləncə bir şeylər Peyğəmbərdən soruşsunlar və ona görə bu ayənin Bəni İsrailə də əlaqəsi var. Yəni, bir növ istəyir desin ki, biz bilirik bu sözlərinizin kökü hardadır. Və də kəsir min əhlil kitab. Burada bir nüktədir, bu da davamında işarə edir. O da budur ki, əhli kitabın çoxu o zaman ki, Peyğəmbərin dövründə idi. Yəni, Peyğəmbərin zamanında, məsələn, Yahudular ki, Mədinədə yaşayırdılar. Bunlar təhcə buna qanı edədilər ki, özləri İslama iman gətirməsinlər, yəni difa eləsinlər fəqət öz dinlərlə, hücum deyirdilər. Yəni, beləncə istəyirlər ki, müsəlmanlar da müsəlman olmasın, əsən İslamdan çıxsınlar. Onların israrları, təkidləri bu idi ki, möminləri imanlarından da qeytərsinlər. Yəni, özləri mömin olmurdular iş, imanlıları da qeytərdilər. Bəzən cəmiyyətdə görürsən, beləncə bir problemlər var. Özü namaz qılmır, başqasını da namaz qılmaqdan istəyir, mane olsun. Özü oruç tutmur, başqasını da oruç tutmaqdan istəyir, mane olsun. Özü hicab ötmür, başqasına hicab ötmaqdan istəyir, mane olsun. Buyurur, vəddə kəsirunun əhlil kitab. Əhli kitabdan çoxu, bunlar arzuları budur, istəkləri budur ki, ləv yaruddunakum, sizi qaytərələr, imandan qaytərələr geçmiş həyatıza, min bədi imanikum, imanınızdan sonra sizi qaytərələr imandan, kuffarən, kafir həyatına, yine Allaha danasınız, yine Peyğəmbərlərə inanmayasınız. Bu xatirə deyil ki, bunlar sizə ürək yandırırlar, sizin xeyri xahuzdular, həsədən min indi ənfusihim. Bunların öz həsədləri var içəridən. İçəridən min indi ənfusihim bir budur ki, həsədləri qəlblərinə girib da. Bir həsəd var səthidir, müalicəsi rahatdır. Bir həsəd də var girir insanın içərisinə. Min indi ənfusihim, yəni qəlbə nüfuz eləyibdir. Bunu müalicələmək rahat deyil. Deyir, bunlar o qəlbə nüfuz eləyən həsədləri vardır ki, narahatdırlar. Siz niyə müsəlman oldunuz? Siz... Peyğəmbər niyə sizdən oldu, sizə niyə Allah fəzilətini, fəzlini, rəhmətini verir? Bir min ənfusəhimi beləncə mən eləyiblər. Bəzi təfsirçilər min indi ənfusəhimi mən eləyiblər. Yəni, bunlar o qədər həsadətləri var idi ki, şəxsi idi həsadətdə, dini də deyidi. Yəni, belə deyirdi ki, siz istəyirdilər dindən qeytərsinlər, imandan qeytərsinlər. Narhan dedilər ki, Yahud qaldı, Tovrat qaldı, Musa qaldı. Buna deyirdi, şəxsi idi. Min indi ənfusəhim. Bəzi insanlar düzdür,
ayrı məsələn dindən olar. Amma narahat deyil öz dininə. Narahatdır, şəxsi narahatçılığı var. Şəxsi marağına görə bu sözləri deyir. Deyir, bunların da şəxsidir. Pəs min indi ənfusəhimi iki cür məna eləyiblər. Bir mənası budur ki, şəxsi, bir mənası budur ki, dərin qəlbidən həsədləri var idi. Min bədi ma təbəyyənə ləhumul haqq. Bu düşmənçılıqlar, bu həsadət belə dər ki, cahil idilər. Haqq aydın olandan sonra həsadət əsən o vaxtı ki, bilir, bilə-bilə pəxillik eləyir, içərisin üçün müalicə eləməyibdir. O xəstəlik səbəbdir bu arzuları, bu istəkləri eləsin. Allah-u Mutal burada bir əcib bir içtimai qanun verir. İnsan bir budur ki, məşğul ola, onun bunun həsadətinə cavab verə, onun bunun sözünə, söz atmasına cavab verə, işi qutular, ona buna cavab vermək olar. Ömrü məsrəf olar, enerjisi məsrəf olar, psixoloji cəhətdən narahand olar. Quran buyurur, fəfu vəsfəhu. Onları əff edin, onlarla geçinin və ətta yəti Allah bə əmrə. Ta Allah öz əmrin gətsin ki, bəzi ayələrdə vardır ki, Allahın əmrindən məqsəd, yəni cihad ayələri, ta cihad ayələri gəlsin. İndi siz o vəziyyətdə dəyirsiniz ki, bu o arzu eləyənlərlə, onlarla cihad eləyəsiniz, müharib eləyəsiniz, əff eləyin, müdara eləyin, geçinin, Allahın əmri gəlsin. Deyirlər, bu ayə cihad ayələri ilə işarədir. İnna Allah ala kulli şeyin qadir. Allah hər şeyə qadirdir, nicaran olmayın, iş həll olar. Pəs bu ayələrdə məsələ budur ki, Allah mutal o vəziyyətdə dəstur vermir, gedin cavab verin, gedin müharib eləyin, onların qarşısında müqabil eləyin. Deyir, cüz onları əff eləyin, onları geçinin, amma öz içərzi möhkəmlədin. İctimai məsələsi budur. İnsan bəzi halətlərdə özünü gərək möhkəmlədə, diqqəti qeydə özünə, cəmiyyətinə, cəmiyyət inkişaf eləsin, özü inkişaf eləsin. Onun bunun sözünə qulaqsa, onun bunun sözü ilə insan yaşamağa fikirləksə, enerjisi qutular, əsəbi cəhətdən, psixoloji cəhətdən mənfi təsir götürər, buyurur. Siz özünüzə məşğul olun və əqimu sülat, Allahuzla əlaqızı möhkəmlədin, namaz bərpa eləyin. Atuz zəkat, öz içərizdə birliğizi möhkəmlədin, yoxsullarıza yetirin, zəkat verin. Və bilin ki, hər nə yaxçı iş görürsünüz, hər nə işlər görürsünüz, hamısı eş biri itmir, hamısı qalır. Və mə tuqəddimu li ənfusikum min xeyrin, hər nə xeyr iş görürsünüz özü üçün, təciduhu indi Allah. Bunların hamısını Allah yanında tapacaqsınız. Quran marifindən, əmiq, dərin marifindən biri budur ki, insanın əməli itmir. İnsan hər nə əməl eləyir, o qalır, qalır, Allahın yanında görəcəkdir, təcəduhu indəllah. Vəxti Allah nəzdində oldu bir şey, məma indəllah yəbqa, Allahın yanında olan qalar. Pəs sənin əməlin qalır, əməlin itmiri. İnnəllaha bimə təəməlunə bəsir. Allah hər nə bilirsiniz, acahdır, xəbərdardır. Ona görə siz bu ayələrin mesajı, budur ki, müsəlmanlar bir cəmiyyət, cəmiyyət olaraq, bir şəxs, fərd olaraq, həsudun, pəxilin qarşısında elə hər gün reaksiya görsəsin, hər gün cavab yazsın biləsinə, özünü heç eləməkdir, enerjisini xərablamaqdır. Burax özüvü əzəməti və özüvün sərmayı və özüvün mənəvi inkişafı və diqqət eləyəm.